Ötən gün Təmiz Dünya İctimai Birliyinə gətirilən 8 uşağın atası ilə bağlı iddialar insanlar tərəfindən bir mənalı qarşılanmayıb. Belə ki, 71 yaşda atanın uşaqlarından ən böyüyünün 9 yaşı, kiçiyinin isə 1 yaşı var. Ata ilə ananın uşaqları sığınacağa gətirməkdə məqsədi onlara baxa bilməmələri və kömək istəmələri olub. 71 yaşda ata Cavad Cavadov onu qınayanları başa düşmədiyini bildirib. Gəlib mənim də uşaqlarımın da qanını yoxlasınlar. Hələ bəlkə bundan sonra da 1-2 uşağım oldu. Mənə deyirlər ki, baxa bilmirsənsə niyə 8 dəfə övlad sahibi olmuşsan? Abala, qanunda deyirlər ki, uşağı məhv etməyin. İndi uşağı məhv etməyib, saxlamışam. Deyirlər ki, uşaq sahibi olanda məndən soruşmuşdun. Deyirəm, öldürmək günahdır. Onlar da dünyaya gəlir. Cavad Cavadov qeyd edir ki, indi yaşadığı xanım onun ikinci ailəsidir. Birinci ailəmlə anama baxmadığına görə ayrılmışam. Birinci evliliyimdən 2 qızım var. Onları böyüdüb ərə vermişəm. Artıq nəvə nəticə sahibiyəm. Əvvəl mənim yaxşı işim şəxsi mərmər sexim olub. İndi qocalmışam deyə daşlara gücüm çatmır. Neçə dəfə aidiyyatı qurumlara müraciət etmişəm. Amma baxan yoxdur. Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova bildirib ki, qadın və kişi artıq sığınacağı tərk edib. Onlar uşaqları da götürüb rayonlarına qayıdıb.